İnsan orqanizmində təbii müalicələrin orqanizm üçün çox böyük faydası var. Yəni hər bir şeyin təbiisi daha gözəldir, bəli, onu deyək. Və təbii müalicələr əsasında da təbii dərman bitkiləri də düzgün seçilməlidir. Hı -hı. Bu da həkim tərəfindən tətbiq olunarsa, orqanizmə uyğun seçilərsə, bu zaman daha effektli, daha gözəl ola bilir. Hı -hı. Və həzm sistemi xəstəliklər dedikdə, biz çox zaman mədə bağırsaq xəstəliklərini nəzərdə tuturuq buraya, öt kisəsi, mədə altı və qaraciyər də daxildir. Əsasən, mədə bağırsaq sistemi xəstəlikləri dedikdə, mədə bağırsaq insan orqanizmində normal, düzgün fəaliyyəti yaxşı olarsa, bu zaman orqanizm hər zaman sağlam formada ola bilir. Yəni, mədə bağırsaq insanın ikinci beynidir, mədə bağırsaq da problem yaşadıqda insan özünü çox narahat hiss edir, təzyiqə səbəb olur, müxtəlif xəstəliklərə səbəb olur. Bu zamanda orqanizm halsız, yorğun, əzgin, iş qabiliyyətinə zəif formada yəni ola bilir. Bunun üçün həzm sistemi xəstəliklərindən danışdıqda biz çox zaman, yəni bilirik ki, mədə bağırsaqda bir çox xəstəliklər var. Eroziyaların olması, 12 barmaq bağırsaq xorası, mədə xorası və yaxud qastrit xəstəliyi, qastrit xəstəliyindən də dedikdə ən çox geniş yayılmış bir xəstəlik nəzərdə tutulur. Uşaqlarda, böyüklərdə, yəni əsasən cavan nəsildə daha çox bu rast gəlinir. Bizə müraciətlər cavanlar arasında daha çox bu halda olur. Ümumilikdə qastritin əmələ gəlməsinin özü də natamam düzgün qobud qidalanmamaq nəticəsində, yəni qobud qidalanarsa orqanizm belə halda yaranma ehtimalında olub bilir. Hədsiz çox dərman preparatlarından istifadə olunduqda belə yaranma ehtimalında olur.